Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tip xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xəbərlərin sponsoru Baku City Hospitalı nöroloq androloqu Mir Hikmət Qiyasovdur. 050-662-69-92 nömrəsinə zəng edib, həkimin qəbuluna yazıla bilərsiniz. Pertukan üsulu ilə tamamilə ödənişsiz, icbari tibbi sığorta xətti ilə böyrəklərinizdəki daşlardan qurtula bilərsiniz. Keçid edək xəbərlərimizə. Ölkəmizdə qadınların pensiya yaşı artırıldı. Təəssüflər olsun ki, nəyə görə bəylərin yaşı artırılmayıb? Bu sualın cavabını bilmirəm, amma xəbərin içərisində keçən il ölkəmizdə insanlar neçə yaşında vəfat edir sualının cavabı da olacaq. Özünüz rəqəmlərə baxıb qiyaslanarsınız ki, baxaq görək 65 yaşına qədər nə qədər xanım yaşaya bilir ki, ölkəmizdə? Azərbaycanda qadınların pensiya yaşı artırılır. Əmək pensiyaları haqqında qanuna əsasən 2024-cü ildə qadınların pensiya yaşı daha 6 ay artırılacaq. Kişilər üçün pensiya yaşı dəyişməz olaraq qalır. Xatırladaq ki, ötən il Azərbaycanda 60.150 ölüm halı qeydə alınıb və 2022-ci illə müqayisədə əhalinin hər 1000 nəfərinə bu göstərici azalaraq 6-dan 5.9-a düşüb. Bu barədə Dövlət Statistika Komitəsi məlumat yayıb. Qeyd olunub ki, ölənlərin 3156 nəfəri 17 yaşa qədər, 6342 nəfəri 18-49 yaşda, 15655 nəfəri 50-64 yaşda, 34997 nəfəri isə 65 və yuxarı yaşda olub. Azərbaycanlı həkim Türkiyədə baş həkim təyin olunub və Sinop Atatürk Dövlət Hastanəsində çalışan bu Azərbaycanlı, qərbi Azərbaycanlı həkimimiz verilişimizdə qonaq oldu və ölkəmizdə olan vətəndaşlara Türkiyədəki səhiyyə xidmətlərindən istifadə elədikdə nə kimi onlara yardımcı ola bilər və onlara necə kömək ola bilər, necə dəstək ola bilər bu barədə danışıb. Birlikdə uzman doktor İlham Qafarlının xüsusi xəbərdə bizə dediklərini izləyək. Qərbi Azərbaycanda doğulan azərbaycanlı doktor Türkiyə Dövlət Xəstəxanasına baş həkim təyin edilib. Səhiyyə televiziyasında qonaq olan uzman doktor İlham Qafarlı STV xəbərin xüsusi buraxılışında öz həyat və fəaliyyəti haqqında danışıb. Bundan əlavə 21 ildir Türkiyədə yaşayan doktor həm vətənlərimiz üçün dəstək ola biləcəyi məqamları da açıqlayıb. Xəstə sayısında yataqlı xəstə sayımız 350-400 üzərində yatağımız var. 186 yataq sadəcə yoğun baxım, reanimasiya yatağımız var. 350 normal palata yataqlarımız var. Bunu biraz da daha da geliştirmek, daha doğrusu hizmetin kalitesini artıraraq, sonra da ehtiyaç olan alanlarda yataq sayısını da nazirliyimizə başvuraraq artırma planımız var. Azərbaycanla ilgili əməkdaşlıq məmnuniyyətlə, yəni bura mənim doğma vətənimdir. Buradakı hər hansı bir xəstəxana və ya nazirlik qarşılıqlı anlaşmalarla bir görev üzərimizə düşərsə, məmnuniyyətlə hər konuda dəstək olub və sevə-sevə bu işi yapmaqda könüllüyəm. Sadəcə belə bir məqam var. Azərbaycanlı bütün vətəndaşlarımız Türkiyədə Türk soylu bəlgəsi alaraq, bunu da konsolosluqdan təmin edə bilirlər, Türk soylu bəlgəsi alaraq dövlət xəstəxanalarında Türkiyə Cumhuriyyəti vətəndaşının ödəyəcəyi məbləğlə, eyni məbləği ödəyərəkdən sağlıq hizmətlər ala bilər. Bunu İstanbulda, Ankara'da daha çox istifadə edirlər. Ancaq Sinop'da nə edə bilərəm bu hal-hazır ki, qısa vadədə? Randevu konusunda, devlet xəstəxanalarında çox ciddi randevu sıxıntıları var. Yəni bir ay sonra, 15 gün sonra randevu özəllikli branşlarda vaxt itirməmələri üçün hər zaman bir qapıları var orada. Dəstək ola bilərəm Azərbaycanlı vətəndaşlarımız gələrsə. Bizim o alandakı mütəxəssislərimiz varsa əlbəttə ki, buna dəstək ola bilərəm. Amma bundan sonraki planlar üçün dediyim kimi daha bir aydır oradayam. Bizim həm Sinop'un, şəhərin səhiyyə müdürü ilə, həm yerəl valiliklə, həm də Sağlıq Bakanlığımızla görüşmələrim olacaq. Azərbaycanla ilgili düşüncələrimi, yapabiləcəyimiz şeyləri orada ifadə edəcəm.
Həmçinin uzman doktor İlham Qafarlı hər iki ölkənin səhiyyə əlaqələrini daha da gücləndirilməsi üçün yeni layihələr hazırladığını açıqlayıb. Ekranda gördüyünüz bu xanım düz 16 ildir nə yemək yiyir, nə də su içir. Ağla gəlməz haldır, lakin 10 yaşından etibarən bugünə qədər 26 yaşına qədər bu xanım nə bir damcı su içib, nə də bir tikə yemək yiyib. Həkimlər buna inanmayıb, amma Efiopiyanın prezidenti onu həkimlərə aparıb və mədəsi yoxlanlıqda görülüb ki, həqiqətən də heç bir yemək yemir və heç bir başqa ehtiyaclarını ödəmək üçün tualetdən də istifadə eləmir. Bu xanım özü bir möcüzədir. Yəqin ki, üzərində tədqiqatlar aparıb, gələcəkdə necə yemədən, içmədən yaşamaq olar? Bu sualın cavabı axtarılacaq. Hələlik sizi bu möcüzə ilə baş-başa buraxıram. 16 ildir yeməksiz və susuz yaşayıb. Efiopiyalı Muluwork Ambao sonuncu dəfə 10 yaşındaykən mərci yediyini deyib. Onun indi 26 yaşı var və o vaxtdan bəri nə yeməyə, nə də suya ehtiyac duyduğunu, səhhətində problem olmadığını qeyd edib. Bundan əlavə qız yemək yemədiyi müddətcə ayaq yolundan istifadə etmədiyini də iddia edir. Dubaydakı həkimlər onu müayinə edib və mədəsində yemək izinin olmadığını təsdiqləyib. Onun 16 il ərzində ac və susuz qalmağı barədə araşdırmalar hələ də davam edir. Qeyd edək ki, bir insan orta hesabla bir aya qədər yeməksiz, 3 gündən 7 günə qədər isə susuz yaşaya bilər. Həkim səhlənkarlığı ucubatından 8 nəfər həyatını itirmişdi və bundan bağlı istintaq başladılmışdı. Lakin uzun müddətdir istintaq davam edirdi, çünki 150-dən çox şahidin dindirilməsi tələb olunurdu. Nəhayət istintaq bitib, nəticələri biləcəksiniz, hadisə Sankt-Peterburqda baş verib. 8 nəfərin ölümü ilə bağlı işdə Peterburq həkimləri ittiham olundu. Sankt-Peterburqda İstintaq Komitəsi 2022-ci ilin əvvəlində böyük səs-küyə səbəb olan Sankt-Peterburq şəhəri bir saylı konsultativ diaqnostika mərkəzində xəstələrin kütləvi zəhərlənməsi ilə bağlı cinayət işlərindən birinin istintaqını başa çatdırıb. İstintaqla müəyyən edilib ki, tibb müəssisəsinin bir sıra rəhbər işçilərinin cinayətkar səhlənkarlığı müayinə zamanı bu məqsədlər üçün nəzərdə tutulmayan barium sulfatdan istifadə edilməsinə səbəb olub. Nəticədə 8 nəfər həlak olub, 50-yə yaxın adam isə yaralanıb. İttihamın yekun variantı 2 müttəhimə qarşı irəli sürülüb. Keçmiş baş həkim Yevgeni Popov da daxil olmaqla daha 2 müttəhimin işi ayrı-ayrı icraatlarda ayrılıb. Cinayət işinin istintaqı zamanı 150-dən çox şahid dindirilib, 60-dan çox müxtəlif, o cümlədən məhkəmə kimyəvi ekspertizalar aparılıb. İstintaqın yekun versiyasına görə əməkdaşlar xəstəxanaya tibbi istifadə üçün nəzərdə tutulmuş olmayan barium sulfat tədarükünü qəbul edib. Həkimlər klinikada alış-verişi heç bir əlaqəsi olmayan xüsusi şöbənin əməkdaşları həyata keçirdiyini əsas gətirərək təqsirini boynuna almır. Cinayətkarın başına çip yerləşdirəcəklər ki, qurbanı nə hiss eləyirdi, onu başa düşsün. Yəni, əgər birini doğrayıb öldürübsə kimsə, qətlə yetirən adamın nə hisslər keçirməyini bilmək üçün caniyə çip yerləşdiriləcək və onun xatirələri, ölənin xatirələri həmin cinayətkara yerləşdiriləcək. Və bu sadəcə 5 dəqiqəlik cəza olacaq, amma ona elə gələcək ki, 20 ildir bədəninin ətinin kəsilmə hisslərini duyur, hiss edir. Dəhşətli cəzadır, amma mütəxəssislər, alimlər deyirlər ki, müxtəlif cəza çəkmə müəssisələri, azadlıqdan məhrum etmə yerləri insanları cinayətdən uzaqlaşdırmır. Əksinə, kim həmin cəza çəkmə müəssisələrindən çıxırsa, bir müddətdən sonra yenə cinayət edir. Baxaq görək, öldürdüyü adamın ağrılarını hiss edən cinayətkar da yenidən həmin dəhşətli hadisəni törədəcəkmi? Dünya həqiqətən də yeni bir mərhələyə keçir. Ümid edirəm ki, həm psixoloji, həm mental, həm də fiziki buna hazırsınız. Çünki çox yeni bir dünyaya qədəm qoymuşuq. Məhbusların beyninə çip yerləşdiriləcək. Alimlər cinayətkarların cəzalarını cəmi bir neçə dəqiqə ərzində çəkə biləcəkləri gələcəyin həbsxanası konsepsiyasını təqdim edib. Konsepsiya Cognify adlanır və Haşim Əl-Qaili tərəfindən hazırlanıb. Mahiyyəti ondan ibarətdir ki, məhbusun beyninə süni intellektin yaratdığı xatirələr yükləyəcək çip yerləşdiriləcək. Lakin cinayətin qurbanının hiss etdiklərini məhbusun özü hiss edəcək. Cinayəti törədənlər bütün
cəzalarını 2 dəqiqədən az müddətdə çəkəcək. Onların şuurunda zaman da başqa cür hərəkət edəcək. Real dünyada 60 saniyə 20 il kimi görünəcək. Müəllifin fikrincə, bu yolla məhbuslarda mərhəmət və peşmançılıq kimi emosional vəziyyət yaranacağı və növbəti dəfə cinayətkarın hər hansısa əməli törətməyəcəyinə töhfə verəcəyi gözlənilir. Qeyd edək ki, 2021-ci ildə aparılan 100-dən çox araşdırma göstərir ki, həbs cəzası təkrar cinayətlərin qarşısını almır. Saçlarınız niyə ağarır, bilirsiniz, bilmirsinizsə birlikdə baxaq. Gənc yaşda saçlarımız niyə ağarır? Saçlarınızın vaxtından əvvəl ağarmasının səbəbi bədəninizdə çatışmayan vitaminlərdir. Saçların ağarması qocalığın ilk əlaməti sayılsa da, gənc yaşda ağ saçlarla rastlaşa bilərsiniz. Genetik pozuntular, xroniki stres, kimyəvi maddələrə məruz qalma, iqlim şəraiti və melanin istehlakında disbalans da saçların vaxtından əvvəl ağarmasının səbəbləri hesab edilir. Saçın rəngi saç folikullarında olan melanin adlı pigmentlər tərəfindən müəyyən edilir. Yaşlandıqca bədəndə melanin istehsalı azalır və bu saçın ağarmasına səbəb olur. Ailənizdə erkən yaşlarda saçların ağarması problemi varsa, bu sizdə də təkrarlana bilər. Vitamin çatışmazlığı, düzgün qidalanmamaq, zərərli vərdişlər kimi bir çox faktorlar da saçların ağarmasına səbəb ola bilər. Bu səbəbdən saç üçün lazım olan vitaminlərin orqanizmə qəbulu çox vacibdir. B5, B12, dəmir, yod və C vitamini ilə zəngin pəhriz saçların ağarmasını gecikdirə bilər. Gənc yaşda saçlarının ağarmasını dayandırmaq üçün tərkibində bu vitaminlər olan qidalar qəbul etməkdə saçlarınızın təbii rəngini uzun müddət qoruyacaq. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə daha çox səhiyyə ilə bağlı maraqlı məlumatlar oxuya bilərsiniz. Xəbərlərimizin baş sponsoru Baku City Hospitaldır. 012-980 nömrəsinə zəng edib, həkimlərin qəbuluna yazıla və suallarınızın cavabını ala bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.